Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Yaxın bir neçə gündə Xankəndi'deki qondarma rejimin buraxılması elan ediləcək. Telegraf.com haber verir ki, bu barədə Ermənistanın Raparak qəzeti məlumatı yayıb. Nəşir iddia edir ki, ictimaiyyətə açıqlanmasa da Samir Şahramanyan Azərbaycanın adiyyatı qurumları ilə təmasdadır. Stat. Son görüşlər və danışıqlar nəticəsində Azərbaycanlıların Xankəndiyə daxil olması ləngiyir. Sentyabrın 21-də Yevlaqda keçirilən diyalogda Azərbaycanlılar növbəti dəfə prioritet tələblərindən birində təkid etdilər ki, qondarma qurumun ləğvi elan olunmalıdır. Bütün dövlət binalarında Azərbaycan bayrağı asılmalıdır. Xankəndidəki qurumlar inteqrasiyaya başlamalıdır. Raparak yazır ki, Şahramanyan məsələ ilə əlaqədar Azərbaycan rəsmiləri ilə görüşüb. Stat. Şahramanyan şəhərdəki həssas durumu nəzərə alaraq bayraqların asılması və Xankəndiyə girişin gecikdirilməsini xahiş edib. Erməni Nəşri Qondarma Qurumun yaxın bir neçə gündə elan ediləcəyini, Xankəndidə Azərbaycan bayraqlarının asılacağını, şəhərdəki institutların inteqrasiyaya başlayacağını bildirir. Ermənistandan olan həkim briqadası helikopterlə Xankəndiyə yola düşüb. Bu barədə Ermənistan Səhiyyə Nazirliyi məlumat yayıb. Xankəndi Əskənan magistralı ətrafında benzin ambarında baş vermiş partlayış nəticəsində xəsarət almış insanlara yardım üçün bu dəqiqələrdə həkim briqadası lazımi dərman və tibbi ləvazimatlarla birlikdə helikopterlə Xankəndiyə yola düşüb məlumatda deyilir. Nazirlik bildirib ki, Xankəndi xəstəxanasındakı xəstələr köçülməyə hazırlanır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.